Ağdamın təhsil ocaqları, xüsusilə ötən əsrin ortalarında fəaliyyətə başlayan 2 illik müəllimlər institutu, kənd təsərrüfatı, tibb və musiqi texnikumları ətraf rayonlar üçün də kadrlar hazırlayırdı. Ağdamı zənginləşdirən təkcə tarixi, təbiətinin gözəlliyi, təbii sərvətləri deyildi, həm də şərəfli adları, müdrik adamları idi. Ağdam həm də Qarabağın mədəni mərkəzi, musiqi beşiyi idi. Rayon Azərbaycan mədəniyyət və incəsənətinə parlaq simalar bəxş edib. Yaranan Şur ansamblı Qarabağın səs müziği hesab olunurdu. Musiqimizin parlaq simalarının çoxu böyük sənətə məhz Şurdan ayaq açıb. Rayonun daha bir məşhur musiqi kollektivi 1971-ci ildə Ağdam Pioner və Məktəblilər evində yaranan, dünyanı dolaşan Qarabağ bülbülləri idi. Könlümün sevgili məhbubi məni, vətənimdir, vətənimdir, vətənim. Vətəni sevməyən insan olmaz, ay, olmaz, ay, olmaz. Vətəni sevməyən insan olmaz, olsa da şəxsə vicdan olmaz, ay, ay, dadi bet, ay, ay, olmaz, ay. Sen beni sen benim köksümde çarpan ürəksən, mən sənin köksündə kiçik bir zərrə. Mənə qanat verən odur ürəksən, adına yazına vətən deyirəm, çölə adına vətən deyirəm, ey ay dadı bəyt, ay ay dəymənə. Əsrin 80-ci illəri Ağdamın mədəni inkişafının qızıl dövrü hesab olunur. Nənə qızlar ansamblı yaranmışdı. O vaxt ölkədə məşhur olan Natəvan Qızlar Bayramı, Xarı Bülbül Beynəlxalq Musiqi Festivalları da məhz həmin illərin payına düşür. 1990-cı ildə keçirilən Xarı Bülbül Festivali isə daha unudulmaz olur. Qarabağın, Şuşanın və eləcə də etibar, sədaqət rəmzi olan yalnız Şuşada bitən Xarı Bülbül Gülünün şərəfinə adlandırılan bu festivalın lent yazısını illər sonra təəssüf qarışıq həyəcanla izləyirsən. Və adama ilə gəlir ki, o sanki təkcə çal-çağır musiqi bayramı deyilmiş, sənətin dili ilə yaxınlaşan fəlakətin arayıymış. Həmin gün cəmaat çal-çağıra bayrama gəlmişdi. Amma heç kimin xəbəri yox idi ki, Ağdam qara günlərin ikicə addımlığındadır. Oh, true.